Qarabağ əbədi və əzəli Azərbaycandır. Bayraqdarlarımız həm döyüşdə, həm idmanda gücünü, cəsarətini hər kəsə sübut etdi, edir və edəcək. Biz də Bayraqdar komandası olaraq sizə hədəfləri döyüşçü olan Azərbaycanımızın qəhrəmanlarını tanıdacağıq. Salam müəllim, sizi Bayraqdarda xoş gördük. Çox sağ olun. Necəsiz? Yaxşı, demək olar ki, yaxşı. Salman Sadıqoğlu Xudaverdiyev 10 avqust 1971-ci ildə Qərbi Azərbaycanın Dərələyəz mahalının Qovuşuq kəndində dünyaya gəlib. Uşaqlıq illərini doğulduğu kənddə keçirən Salman orta məktəbi elə Qovuşuqda tamamlayıb. 1988-ci il hadisələrindən sonra doğma yurdunu tərk edərək məcburi köçkün kimi Azərbaycanda məskunlaşıb, 1989-1991-ci illərdə isə Rusiyanın Magnitogorsk şəhərində hərbi hava qüvvələrində xidmət edib. 1991-ci ildə vətənə dönən Salman Xudaverdiyev elə həmin il 1-ci Qarabağ müharibəsinə qatılıb və xüsusi təyinatlı qüvvələrdə xidmət göstərib. 1992-ci ildə Ağdərə istiqamətinə gedən döyüşlər zamanı ağır yaralanıb. Aradan illər keçsə də vətən sevgisi sönməyib. 2020-ci ildə baş vermiş vətən müharibəsində Tərtər, Suqovuşan, Şuşa, Cəbrayıl, Füzuli və Qubadlı uğrunda gedən döyüşlərdə 1-ci Qarabağ müharibəsində qazandığı təcrübə ilə 1-ci bələdçi kimi iştirak edib. Hadrut döyüşləri zamanı yenidən yaralanan Salman Xudaverdiyev bugün vətən müharibəsi qazisidir. İstəyirəm bugün Bayraqdarda keçmişə dönək. Düzdür, ağırdır, ancaq dönək. 30 il öncə bəzən deyirlər ki, 30 il keçdi, nə tez keçdi? Sizin üçün necə keçib? O deyiliş, belə deyək ki, bir yüngül formada, yəni onun əgər ağırlığını hiss eləsək ki, 30 il öncəyə, yəni geriyə qaydanda, onda mənim 20 yaşım var idi, indi 53 yaşım var artıq, 53 yaşım var. Salman müəllim, 20 yaşınız var idi 1-ci Qarabağ savaşında. O illərə qaydaq. Necə oldu döyüşə qatıldınız? Ümumiyyətlə, ailə nədir? Məsələn, bəzən 20 yaşında bir gəncə ailə deyir ki, hara gedirsən, evladın oğlu, ailənin oğlu evladısan. Mən ilk öncə sizə təşəkkürümü bildirirəm. Demək, mən Qərbi Azərbaycanda doğulmuşam, Dərələyəz mahalında. Demək, 1988-ci ildə biz Azərbaycana qaçqın kimi gəldik. Yəni yerimizi, elimizi, obamızı itirib gəldik. 89-cu ildə mən Rus hərbi xidmətinə yola salındım. 2 il orada xidmət edəndən sonra 91-ci ildə Azərbaycana qayıtdım. Azərbaycana, yəni o illərdə 90-cı ildə baş verən, belə deyək, Azərbaycanda 20 yanvar qırğını, soyqırımlar, yəni bunlar hamısı bizim gözümüzün qabağında baş verən bir hadisələr oldu. Mən 91-ci ildə Azərbaycana qayıdanda hərbi xidmətdən, mən o yerdə, yəni Azərbaycanda artıq Qarabağda müharibə gedirdi. Qonşu dediyimiz bir heç dövlət də adam delegasiyasını desin, yəni düşmən demək bizim elimizdən, obamızdan bizim vətəndaşlarımızı öldürürdülər, oradan zorla çıxarırdılar. O illərdə mənim artıq 20 yaşım var idi. Ailəm, yəni ata-anam, onlar da yəni bu soyqırımların, bu qaçqınçılığı görmüşlər deyə, yəni onlar bilirlər ki, mən Qarabağda yəni döyüşə, vətən qorumağa gedirəm. Onlar mənə yəni xeyir duanı verdilər və yola saldılar. Belə deyək, Qarabağa döyüşə. 20 yaşında bir gənc heç döyüş görməyib və ilk dəfə bir müharibə şəraitində olacaqdı. Nələr düşünürdünüz 20 yaşındakı, necə olacaq? Mən müharibəyə gedirəm, savaşmağa gedirəm, döyüşməyə gedirəm. Mən Rusiyada hərbi xidmətdə, hərbi hava qüvvələrində xidmət eləmişəm. O dönəmdə mən müəyyən hərbi təlimlər keçmişəm, xüsusi təlimlər keçmişdim. Deməli, xidmət elədiyim həmləzərlər rotasında da bizim çox yüksək səviyyəli işlərimiz oldu. Yəni sonradan müəyyən səbəblərdən
imtahan verdim, xüsusi təyinatlılara qəbul olundum. Orada xüsusi təyinatlarda, kəşfiyyatda təzədən xidmətə başladım. Bizim Ağdərə istiqamətində, Ağdam istiqamətində bir çox, belə deyək, ən strateji yerlərdə çox gözəl, müsbət işlərimiz oldu. Çünki o dövrdə bizim, deyək ki, ordumuz yaranmamışdı, amma biz müəyyən o xüsusi dəstələri olaraq o müəyyən kəşfiyyat xarakterli işlər gördük. Livandan gəlib yəni Qarabağda ermənilər tərəfindən döyüşən muzlu əsgərlərin orada məhv olunmasında çox yaxından iştirak elədik. Müəyyən hərbi zirehli texnikaların sıradan çıxarılmasını həyata keçirdik. Yəni biz bilirsiniz, biz heç vaxt müharibə istəməmişik. Amma bizim demək olar ki, sərhədlərimizin çox hissəsi bizim düşmənlərimizləndir. Mən belə deyərdim. Çünki biz deyək ki, Azərbaycanlılar heç vaxt müharibə nə də ölüm istəməmişik. İstəmişik ki, hər şey sülh yolu ilə olsun. Və deyəm, 92-ci ildə təzədən Ağdərə istiqamətində Ağdərə istiqamətinə bizim taxılan bayrağımız günü mən orada ağır yaralandım. Orada 3 gülə yara saldım. Başımın yarıdan çoxu hal-hazırda protezdir. Başımda güllə, kürəyimdə, bədənimdə bəzi yerlərdə. Bu 1-ci Qarabağ savaşında oldu. Bundan sonra da yenə də bizim yaralanandan sonra müəyyən xüsusi işlərdə oldum. Dövlətimizə, dövlətçiliyimizə belə deyək, xidmətlərdə oldum yüksək səviyyədə. 1-ci Qarabağ savaşında döyüşəndə yanınızda kimlər var idi? Çünki 20 yaşlı bir gənc, yəqin ki, döyüş yoldaşlarınız var idi. Başqa heç kimdən. Həmin dövrdə telefonu yox idi, şərait daha çətin idi, hərbi texnikalar yox idi. O dövrdə demək bizim döyüş yoldaşlarımızın çoxu Rusiyada xidmətdə olub, sonradan və yaxud da Rusiyada yaşayıb, bildilər ki, Azərbaycanda müharibə gedir. Onlar oradan gələn, belə deyək, əsl Azərbaycanlılar idi, əsl kişilər idi. Onlarla birlikdə əl-ələ verərək, belə deyək də, indi o vaxt yenə də deyirəm ki, bizim nə ordumuz var idi, nə dronumuz var idi, nə kamikadzemiz var idi, nə də bir-biri silahlanmamız var idi. Amma ona baxmayaraq da yenə biz müəyyən əməliyyatları yüksək səviyyədə həyata keçirdik. O uşaqlardan, o bizlə döyüşənlərin demək olar ki, 70% hamısı şəhidlər. Çünki zirehli texnikanın qarşısına avtomatla çıxmaq özü bir şəhidlikdir, bir Azərbaycan kişisi olaraq. Çünki yenə deyirəm ki, bu gün olan silahlar və yaxud da bu gün olan lider o vaxt yox idi. Ona görə də bizim elədiyimiz, çəkdiyimiz əziyyətlər ilə orada da hədərə getdi. Buna baxmayaraq da biz 80% torpağı işğalda azad elədik. Yəni, imkan vermədik ki, erməni daha da irəliləyib o yerdə qalan əraziləri yenə də o işğala məruz qoysun. Salman müəllim, 90-cı illərdə döyüşmək və o döyüşün içində siz olmusunuz. Biz kənardan görürük, filmlərdən görürük, hansı ki, kitablardan oxuyuruq. Və o döyüşün içində nələr baş verirdi? Hansı ki, bugün, günü bugünə kimi yadınızdadır, xatırlayırsınız? O vaxt nələr baş verirdi? Yəni, çəkdiyimiz, belə deyək, çətinliklərin, məsələn də, geri qaytardığımız rayonlarımızın belə deyək də, əlimizə saxlamamağımız bizi bugün də yandırırdı. Çünki bir rayonun dəfələrlə, məsələn, əldən ələ keçməsi, orada hər dəfə o əldən ələ keçəndə orada bizim çoxlu şəhidlərimiz olurdu, yaralılarımız olurdu, əsirlərimiz olurdu. Yəni, bizi yandıran çox şey var idi. Biz danışa bilmirdik, danışanda da çox şey, pis şeylər baş verirdi. O vaxtda çətinliklər çox idi. İndi danışırlar, deyirlər, elə şeylər var ki, onu çox adam özündə bir güc tapıb danışa bilmir. Ki, nədən o torpaqlar getdi, nədən 30 illik biz o torpaqların həsrətində qaldıq. Yəni,
belə deyək, ordu deyəndə könüllü dəstələr döyüşürdü. Canı ilə, qanı ilə döyüşürdü. İndi siz orada sujetlərə baxanda da görürsünüz ki, əskərin üstü başı təmiz qanın içindədir. Onunla da geri çəkilmək yoxdur, ancaq irəli getmək. Yəni zirehli texnikanın qabağına avtomatla çıxmaq ancaq bizim alnımıza yazılıb. Azərbaycan kişisinin alnına yazılıb. Heç yerdə belə bir şey yoxdur. Yoxdur, ola da bilməz. Ondan sonra bu illər ərzində çalışdınız, həyatınıza davam etdiniz, qayıdandan sonra. Ümumiyyətlə, necə qayıtdınız oradan? Mən demək olar ki, avqust ayında yaralandım, ağır güllə yaraları alaraq məni hərbi vertolyotla Gəncəyə, Gəncədən də Bakıya gətirdilər. Snayper gülləsi mən başımın bir hissəsini dağıtmışdı. Yəni orada sümük yox idi. Yəni güllə hələ içəridə idi. Ağdərədə olmuşdu. Bəli, Ağdərədə. Qolumdan, kürəyimdən ağır yaralanmışdım. Yəni deyək ki, bir 80% mən həyatda yox idim. Amma buna baxmayaraq da mən yəni biləndə ki, məsələn də deyək ki, dünən bayraq taxtığımız Ağdərə rayonu təzədən işğala məruz qalıb, o mənim yaralarımı təzədən ağırlaşdırdı. Mən həqiqətən də özümdə olmamışam. O illərdən düz 2016-cı il döyüşlərinə qədər mən həmişə hərbinin yanında oldum, dövlətimizin, dövlətçiliyimizin yanında oldum. Həmişə hərbi hissələrdə ən yüksək səviyyədə vətənpərvəri ilə bağlı müəyyən məxfi işlərlə bağlı onların yanında oldum. Yəni biz bilirdik ki, o gün gələcək ki, biz o işğalda olan torpaqlarımızı öz gücümüzlə işğaldan azad edəcəyik. Bəli, o gün bizə qismət oldu. Öz gücümüzlə də, yəni deyək ki, Azərbaycan xalqının, Azərbaycan ordusunun və yaxud da ki, liderimizin belə deyək, göstərişi ilə o torpaqları biz işğaldan azad elədik. O vaxta qədər də inanırsınız ki, biz hansı dövlətə gedirdiksə, başımızı qaldırıb, orada o millətlərə biz bir cavab verə bilmirdik. Yəni biz başımızı yuxarı qaldıra bilmirdik. Ona görə ki, bir türkün torpağı işğalda olmaz. Türk torpağına torpaq qatır. Amma biz onun əksini gördük. Öz şəhid övladları, qazi övladları, belə veteran övladları, belə deyək, imkansızlıq. Çünki bilirsiniz, əgər Azərbaycan kişisinin canı sağlam olarsa, o həmişə ailəsinə çörəyi yüksək səviyyədə qazanır, aparır. Lap kubik atıb pul da qazana bilməyi bacarır. Amma bizim əgər bədənimizdə güllə varsa, vətən uğrunda deyə də yaralanmışıqsa və o yaralandığımız torpaqlar işğaldadırsa, biz gedib kiməsə, nə dövlətdən, nə hansısa bir idarədən biz nə iş, nə bir şey istəyə bilmirdik. Çünki bizim başımız çox aşağı idi. Çünki o torpaqlarda en qədər biz şəhidlər verdik, qazi, veteranlar verdik. Ancaq biz onun həmişə pis tərəfdən həmişə əksini gördük. Yəni daha bir belə desək, çalışırdıq ki, pis idi, çalışırdıq ki, amma nəyisə öhdəsindən gələk. Və 2020-ci il? 2020-ci il demək olar ki, nəinki Azərbaycanın, türk dünyasının başının yuxarı qaldırılması deməkdir. Çünki yenə deyirəm ki, biz məğrur xalqıq. Bizim kürəyimizi heç kim yerə vura bilməz. Nə bu ordunun, nə xalqın, nə də liderin. 2020-ci ilin 27 sentyabr tarixində bəlkə də mən deyim ki, biz Azərbaycan kişisinin ən qürurlu günüydür. Çünki biz, cənab prezidentimiz həmişə nə deyirdi, biz əks hücuma keçdikdə, yəni onların 27 sentyabr səhərə yaxın Ermənistan ordusu başqa bir dövlətlərin ordusu ilə deyək ki, terroristlərlə birləşib bir daha Azərbaycan xalqına öz gücünü göstərmək istədi. Yəni onlar unutmuşlar ki, bugün hansı bir dövrdür və yaxud da hansı bir liderdir. Onlar nə
cənab prezidentimizin, nə xalqımızın, nə ordumuzun gücünü elə belə bilirdilər. Amma bizə əks hücum əmr veriləndə biz də keçmiş döyüşçülər olaraq, yəni yaralılar olaraq biz deyək ki, Tərtər su qovşan istiqamətindən döyüşlərə başladıq. Əsas bizim işimiz orada müəyyən deyək ki, qrupların belə deyək də bələdçiliyini həyata keçirirdik ilk öncə. Sonradan bizə müəyyən xüsusi tapşırıqlar verildi. Bunlar da biz yüksək səviyyədə qanımızla, canımızla belə deyək həyata keçirdik. Yəni su qovşan istiqamətindən başlayan döyüş Şuşada qələbəmizlə yekunlaşdı. Yəni o vaxta qədər Ali Baş Komandanımız İlham Əliyev bütün dünyada ən ali tribunalardan bütün dünya və oradan Ermənistana səslənirdi ki, oturaq, danışaq, bunu sülh yoluna qoyaq. Çünki əgər müharibə olarsa, ermənilərdən ölü olur, bizdən şəhid olur. Biz onunla həmişə qürur duymuşuq ki, belə deyək, şəhid, qazi olaraq həmişə qürur duymuşuq ki, biz öz dövlətimiz üçün canımızdan, qanımızdan keçirik. Amma o deyək ki, ermənilər, bizim düşmənimiz özləri kimi çürük dövlətlərə arxalandılar. Onlar elə bildilər ki, ya 91-ci ildir, 92, 93-cü illərdir. 2020-ci ildə könüllü getdiniz, könüllü başladınız. Bu bir qisas hissi idi, yoxsa bir borc idi? Qisas hissi idi. Çox belə gözəl bir qisas hissi idi. Demək olar ki, Ağdərə istiqamətində demək olar ki, su qovşana yaxın bir yer var. Bunların Ermənistanın ən elit deyək ki, qüvvələr var idi. Onu cənab prezidentimiz də efirdən səsləndi ki, biz humanist addım atıb orada bir koridor qoyduq ki, onlar rədd olsunlar bizim o torpaqlardan. Onlar əgər biz humanist xalq olmasaydıq, demək olar ki, orada ən aşağısı bir 2000-ə yaxın erməni əsgəri var idi. Onlar hamısı məhv edərdik. Ona da biz addım atıb şərait yaratdıq ki, bizim torpaqlarda ölməsinlər, çıxsınlar bizim torpaqları boşalsınlar. Amma bizim 2020-ci ildə qisas hissi demək olar ki, bütün orduda, xalqımızda, yəni baxırdınız şəhərin mərkəzində körpə-körpə uşaqlar əllərində bayraq, Qarabağ, Qarabağ qışqırırdılar. Hamısı bizim qisas idi. Biz onları deyək ki, qələbə çalıb Bakıya qayıdandan sonra o bizə göstərildi, yəni efirdən də görüldük və bir daha bizim Azərbaycanlı, türk olmağımızla qürur duyduq. Çünki bizim deyək ki, bayrağımız hara asılırsa, ora bizim üçün vətən idi. Biz ora gözümüzü qırpmadan, biz ora qanımızı axıtmağa razıydıq ki, o deyək ki, ora azad olsun. Kimsə əsarətində olmasın. Amma çətin idi. Çətin deyildi, şərəfli günlər idi. 2020-ci ildən sonra həyatınızda daha çox 2020-də yaşadığınız o müharibə dönəmində ən çox nəyi düşünürdünüz? 2020-ci ildə siz elə bil ki, biz 30 il idi ki, elə bil ki, çiynimizdə elə bir ağırlıq var idi ki, biz o ağırlığı 2020-ci ildən sonra təmiz çiynimizə nə yük var etsə hamısını atdıq. Yəni, bir növ torpaq işğal olanda, işğaldan azad olunanda onun vətəndaşı da azad olur. Yəni, biz yenə deyirəm, biz heç müharibə istəməmişik. Bu gün də istəmirik. Amma özləri yenə də atəşkəsi pozurlar, müəyyən addımlar atırlar. Yəni ki, Azərbaycan ordusu yenə də ayaq üstədir, yenə də o gücdədir, yenə də Ali Baş Komandan mülayim yollarla ki, əl çəkin bu elədiyiniz şeylərdən. Müharibədən sonra işğaldan azad olunan rayonlarımıza, bölgələrimizə baş çəkmisiniz? Bəli, baş çəkmişəm, ancaq bir dənə Şuşaya gedə bilmədim. Şuşaya gedə bilmədim ki, bir Şuşaya, bir Ağdərəyə. Çünki o yerlərdə bizim həm birinci Vətən müharibəsində, həm ikinci Vətən müharibəsində bizim orada çox belə deyək, şəhidlər verdik. Yəni orada hara
addım atırsansa, orada deyək ki, şəhid qanı axıdılmış yerlər var, torpaqlar var. Onu hələ mənim ürəyim gəlmiş ora gedib oranı ziyarət edeyim. Amma yenə də vətən sağ olsun, yenə də o şəhidlərimizin, o şəhid ailələrinə Allah səbir versin ki, onların o kişi övladları orada öz qanlarını axıtdılar ki, gələcək nəsillər ora gedib oranı ziyarət edəndə, seyr edəndə orada min olmasın, düşmən olmasın. Bugün sizi ən çox düşündürən sual nədir? Hansı ki, iki müharibə görmüsünüz? Birinci Qarabağ savaşı, ikinci Qarabağ savaşı. Məni düşündürən odur ki, yəni bilirsiniz, əgər bir dövlət deyək, əgər bir dövlət başqa bir dövlətin ərazisini zəbt edirsə və o 30 ildə orada bir daşı daş üstünə qoymursa, bugün deyək ki, onlar deyir, o torpaqlar bizimdir də. 30 ildə orada heç bir iş görmədilər. Yəni ancaq az qalıblar ki, torpağı da daşısınlar, aparsınlar. Yəni indi yəqin ki, Ağdam istiqamətində görmüşsünüz ki, demək olar ki, Ağdamı yeri dibi şumluyurlar da. Yəni oradan kanalizasiya sisteminə qədər eşib çıxardıb aparıblar. Deməli, bu hamısı məqsədlidir. Yəni onlar bilirlər ki, bu torpaqların yiyəsi nə vaxtsa gələcək. Yəni düzdür, biz ora qayıtdıq. Amma bugün məni düşündürən suallar çoxdur. Mən inanıram ki, yaxın vaxtlarda mən düşündüyüm o suallara özümüz, dövlətimiz də, cənab prezident də o suallara belə deyək, yüksək səviyyədə cavab tapacam. Niyə? Yəni bugün Ali Baş Komandanımız deyir ki, biz Qərbi Azərbaycana qayıdacağıq. Zirehli texnikanın üstündə yox, öz şəxsi maşınlarımızla. Ancaq ermənilər, yəni düşmən onu qəbul eləmir. Yəni onlar istəyir ki, biz yenə də həmin torpaqlara zirehli texnika ilə girək. Yəni bizim deyək ki, dünyada nə qədər deyək ki, dövlətlər var, bunların demək olar ki, torpaqlarından çox işğaldadır. Amma onlar heç vaxt cəhd eləyib bu torpaqları işğaldan eləməyə, yəni cəhd eləmirlər də. Çünki onlar hansı dövlət o işğal edibsə, çox güclü dövlətlərdir. Yəni biz də həmişə düşünmüşük ki, bizim Qarabağımız heç vaxtı özümüzə qayıtmayacaq. Amma biz həmişə fikirləşmişdik ki, bizim liderimiz, o həmişə deyir ki, mən nəyi nə vaxt edəcəm. Yəni o bildi ki, torpaqların azad olmasını nə vaxt həyata keçirmək lazımdır. Yəni bütün dünya bugün şokdadır ki, yəni Azərbaycanı onlar çox gücsüz hiss edirdilər. Yəni bilirsiniz, yenə deyirəm ki, bəlkə də biz ilk dövlətik ki, öz doğma torpaqlarımızla həmsərhədik. Yəni mən inanıram ki, yəni biz dövlət olaraq öz dədə-baba torpaqlarımızı işğaldan azad eləməyə gücümüz çatdı, özümüzün gücümüz çatdı. Amma o başqa dövlətlərin torpaqları işğalda olan, onlar bundan sonra da heç vaxtı o belə deyək ki, öz torpaqlarını işğaldan azad eləyə bilməyəcəklər. Çünki biz, onlar kiməsə arxayındır, amma biz dövlət olaraq özümüzə arxayın olduq, öz gücümüzə o torpaqları azad elədik. İndi deyirlər, başqa dövlətlər Azərbaycana kömək edirlər, bu hamısı boş-boş şeylərdir. Bir dənə başqa bir dövlətin əskərini Azərbaycan torpaqlarında çəksinlər, dünya göstərsinlər ki, bəli, bu formada və yaxud da ki, bu nişan altında Azərbaycanda erməniyə qarşı əskər döyüşür. Biz Azərbaycan əskəri, Azərbaycan ordusu, Azərbaycan xalqı və Azərbaycan lideri əl-ələ verdilər, o torpaqları işğaldan azad elədilər, öz gücümüzə. Antiterror əməliyyatında iştirak eləmişsiniz. Bunun digərlərindən fərqi nə idi və sizə ən çox belə çətinlik yaradan nə idi? Bizim antiterror əməliyyatlarında iştirak eləməyimiz bir təsadüf deyildi. Yəni, həmin vaxtlar deyək ki, Ağdərə istiqamətində o yerləri, onlar qol çəkmişlər ki, boşalsınlar, ölüsüz. Amma
boşaltmaq fikirləri yox idi. Yəni antiterror əməliyyatlarının başlanması bir növ elə bil ki, bir daha Azərbaycan xalqının yerdə qalan o torpaqları öz torpaqlarımıza təzədən qaytarılmasını həyata keçirdik. Orada biz antiterror əməliyyatlarına iştirak edəndə bizim müəyyən dəstələr deyək, ermənilərin belə deyək də, o xəbis hərəkətləri sayəsində onların əsir vəziyyətdə salmışlar. Müəyyən biz də işlər gördük, yəni dövlətimizin, dövlətçiliyimizin yanında olduq, bizə tapşırıldı, biz deyək ki, şəhidləri, yaralıları təxliyə ilə məşğul idik. Burada bizim gördüklərimiz hələ bu gün də bizim gözümüzün önündə çox pis sallanır. Çünki mən nə birinci, nə ikinci Vətən müharibəsində o dəhşətlər görmədim. Orada nə dəhşətlər idi? Deməli, Hindistandan alınan, deyək ki, o raketlərlə bizim hansı ki, məsələn, razılaşmışlar ki, bəli, Ağdərənin falan yerin qaytarılmasını sülh yolu ilə ağ bayraq qaldırmışlar ki, bəli, biz təslimik. Bizim orada da müəyyən taborlarımız da arxayın edilər ki, yəni o torpaqlar artıq deyək ki, ağ bayraq qaldırıb təslim oldu. Ancaq o ağ bayraq qaldı, bəli, hilə idi. Kəzəndən bizim o deyək ki, taborları vurdular, əritdilər, deyək ki, 1.95 boyu olan bizim müəyyən əsgərlərimizi əritdilər, deyirəsi deyildi də, yəni onların biz təxliyəsi ilə məşğul olduq. Deməli, Bərdədə, Yevlaxda, ora gətirilən deyək ki, şəhidlərimizin yuyulmasını araşdırılıb, müəyyən istiqamətləri yola salınmasını biz həyata keçirdik. Deyək ki, orada onların, deyək ki, şəhidlərin üzərindən o qədər, belə deyək ki, o nə ilə vurulmuşlarsa da, hansı raketlərlə, o iyi hələ də bizim burnumuzdadır. Yəni, bugün nə yeyirik, nə içiriksə də, elə bilirik ki, o meyitdən gələn o iyi elə biz hiss edirik, hələ də özümüzə gələnmirik. Çünki bilirsiniz, bizim düşmənimiz də düşmən deyil də deyək. Yəni, onlar bizim humanist dinimizdən istifadə elədilər. Yenə də şəhidlərimiz oldu, yenə də belə deyək ki, ağır itki özləri verdi, amma cüzi də olsa biz yenə də öz kişilərimizi, oğlanlarımızı itirdik, əsgərlərimizi itirdik. Yenə də Allah şəhidlərimizə rəhmət eləsin. Allah Cənab Prezidentimizi qorusun, xalqımızı qorusun, ordumuzu qorusun. Mən inanmam ki, bugündən sonra da Azərbaycana heç bir təhlükə ola bilməz. Bütün təhlükələrin qarşısı yüksək səviyyədə alınır. Biz qazilər, şəhid ailələri və ya da veteranlar həmişə dövlətimizin, dövlətçiliyimizin, Ali Baş Komandanımızın ətrafındayıq. Salman müəllim, medallarla təltif olunmusunuz. Düz, hansı ki, bu döyüşlərdə iştirakınız sizin vətənə sevginizi bildirir, amma bunun müqabilində Cənab Prezident sizi medallarla təltif edib. Siz bugün Azərbaycan ordusu, döyüşən ordu, heç vaxt biz fikirləşmirdik ki, biz nələrəsə nail olaq, tərtib olunma, biz belə şeylər, bizim bir dənə amalımız, bir düşüncəmiz o idi ki, öz, deyək ki, işğalda olan torpaqlarımızı işğaldan azad edəyik. Ona nail olduq. Amma bugün, bəli, o tərtiblərlə tərtib olunmuşam. Məsələn də Ali Baş Komandanımız tərəfindən maşın, müəyyən şeylərlə tərtib olunmuşuq, medallarla tərtib olunmuşuq. Amma yenə də Azərbaycan ordusu, Azərbaycan kişisi medal üçün döyüşmür. Deyir ki, yəni belə məsəl var ki, dövlət üçün, xalq üçün döyüşənin rütbəsi olmur, dərəcəsi olmur. Çünki bu biz 30 ildən də çoxdur ki, yəni 300 ildir ki, biz torpaqlarımızı itirə-itirə gedirdik. Yəni onu almağa, yəni qaytarmağa heç kim, belə deyək də, cəhd eləmirdi. Amma Ali Baş Komandanımız İlham Əliyev öz səyi, onun yuxusuz gecələri Azərbaycana qələbə, şan-şöhrət gətirdi. Və bununla fəxr edirik, həmişə dövlətimizin, dövlətçiliyimizin yanındayıq.
Çox təşəkkür edirəm bu gün bizimlə Bayraqdarda oldunuz. Siz düşünürəm ki, bu illər ərzində elə ən böyük Bayraqdar siz olmusunuz. Mən sizə, sizin kollektivinizə, öz qazilər adından təşəkkürümüzü bildiririk ki, siz elə bir yerlərdə, elə bir çətin şəraitdə, relyefdə, yəni bu Bayraqdar verilişinin ərsəyə gətirmisiniz. Bizim orada unudulan, unudulmayan qazilərimizi belə deyək, işıqlandırmışsınız, onu xalqa tanıtmışsınız, Türk dünyasına tanıtmışsınız. Biz buna görə də sizə, kollektivimizə təşəkkürümüzü bildiririk ki, şərt o deyil ki, hansısa bir kişi əlinə avtomat götürüb vətən qorusun. Amma o kişilər var ki, bugün, yəni sizin kollektivdə ki, onlar belə deyək, bu insanların çəkilməyini, onların müəyyən istiqamətlərdə deyək ki, tanınması üçün əllərindən gələn nə varsa onu eləyirlər. Biz sizə təşəkkürümüzü bildiririk bir daha. Allah sizləri qorusun, kollektivimizi qorusun. Var olun, çox sağ olun.